NATO hərbi komitəsinin sədri Rob Bauer isə bəyan edib ki, Alyans Rusiya ilə mümkün münaqişə üçün yeni müdafiə planlarını hazırlayıb. Plan ötən il Vilnusda təsdiqlənib. NATO-nun Rusiyanı real təhlükə hesab edib etməməsi ilə bağlı suala gəldikdə isə Rob Bauer bildirib ki, strategiyalarında Alyans üçün iki əsas təhlükə – Rusiya və terror qruplarıdır. Bir sözlə, Rusiya NATO üçün təhlükədir.